Qida Təhlükəsizliyi Agentliyi tərəfindən başqa ölkələrdən Respublika ərazisində keçə biləcək yolxucu heyvan xəstəliklərindən qorunmaq məqsədi ilə tədbirlər həyata keçirilir. Agentlikdən verilən məlumata görə Estoniya və Küveytdə yüksək patogen quş qripi xəstəliyi qeydə alınıb. Ölkə ərazisində keçə biləcək yolxucu heyvan xəstəliklərindən qorunmaq məqsədi ilə bu ölkələrdən bütün növ diri quş və quşçuluq məhsullarının idxalına müvəqqəti məhdudiyyət tətbiq olunub. Eyni zamanda Estoniya və Küveytdən gələn yaxud tranzitlə keçən nəqliyyat vasitələri ilə bağlı müvafiq tədbirlərin görülməsi üçün Dövlət Gömrük Komitəsinə müraciət olunub.